sosial şəbəkələrdə Şəmkir rayonu arasında koronavirusun yayılmasıyla bağlı həqiqətləri əks etdirməyən məlumatları yayan şəxsin şəxsiyyətinin müəyyən edilməsi istiqamətində Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində Gəncə şəhər sakini 23 yanvar 1979-cu il təvəllüdlü Məmmədova Elmira Məmməd qızı olduğu müəyyən edilmişdir. Elmira Məmmədova rayon polis şöbəsinə dəvət edilərək onunla profilaktik söhbətlər aparılıb. Düzdür, bilmədən eləmişəm, amma yenə də bu səhvdir. Narahat etdiyim insanlardan da üzr istəyirəm. Həqiqətən bu bilərək olmayıb, sadəcə atamı qorumaqdan ötürü, ailəmi qorumaqdan ötürü tək bir insana, ailə üzvümüzə, qardaşımın yoldaşına göndərmişəm. Yaratdığım narahatçılığa görə Azərbaycan xalqından üzr istəyirəm.